Bilmirəm mən bilmirəm. Sən deyirsən ki, kifayət qədər uzun müddət siyasətlə məşğul olsunlar, kifayət qədər uzun müddət hakimiyyətdə olsunlar. Amma ya biz qoymurlar, ya da yaxşı il durmuyor. Siyasətçilər var ki, gəlirlər və ciddi islahatlar həyata keçirirlər, ciddi dəyişikliklərə nail olurlar. Və siyasətçilər də var ki, mən hesab edirəm ki, bunlar ən ali, ən yüksək dərəcədə olan siyasilərdir. Malik oldu, mənsub olduqları toplumu tamamilə dəyişirlər. O toplumun düşüncəsini dəyişirlər. Və bugün 135 illik yubileyini yığışdığımız Rəsulzadə məhz belə bir insandır. Əgər Rəsulzadədən əvvəlki Azərbaycanı müqayisə etsək, ondan sonraki Azərbaycandan, baxmayaraq ki, Rəsulzadə cəmi 2 il daha geniş tribunaya malik olub, bu topluma təsir etmə imkanına malik olub. Sonra hamımızın bildiyimiz səbəblərdən tribunasını itirib, bu imkanını itirib. Buna baxmayaraq, Rəsulzadə Azərbaycan toplumunu, Azərbaycan xalqının düşüncə tərzini dəyişmiş bir insandır. Rəsulzadə ümmətdən bir millət yaratmış insandır. Dağınıq bir toplumdan, hətta öz milli kimliyini düzəməlli dərk eləyə bilməyən, sadəcə özünə müsəlman deyən bir amorf, müsəlman deyən bir toplumdan bir millət düzəltmiş bir, yaratmış bir insandır. Və bugün də baxmayaraq ki, Rəsulzadə həyatda yoxdur. Rəsulzadənin əsərlərini oxuyanda, Rəsulzadənin məqalələrini oxuyanda istər istəməz hər bir insanda bir düşüncə dəyişikliyi baş verir. İnsan daha saflaşır, insan daha aydınlaşır və mən xüsusən gəncləri dəvət edirəm. Rəsulzadəni çox oxusunlar. Rəsulzadənin mübarizə apardığı dövrü çox oxusunlar və müqayisə edə bilsinlər ki, Rəsulzadədən əvvəlki Azərbaycan hansı vəziyyətdə idi, hansı səviyyədə idi, Rəsulzadə hansı bir vəziyyətdə ortaya çıxdı və bu da çox mühüm bir şərtdir. Çünki Azərbaycanın ictimai siyasi fikir tarixinə nəzər yetirsək, Rəsulzadə kimi bir duhanın ortaya çıxacağı heç də vacib bir şey deyil. Və ona görə biz deyirik ki, Rəsulzadə fenomendir. Bir dəfə də yazmışdı, məsələn, Mozart kimi bir dahinin, musiqi dahisinin Avstriyada ortaya çıxması qeyri-adi bir şey deyil, baxmayaraq ki, dahidir. Amma Rəsulzadənin Azərbaycan kimi patriarxal, o qədər də ictimai siyasi fikir tarixi inkişaf etməmiş, şərtlənməmiş bir toplumda ortaya çıxması doğrudan da fenomenal bir hadisə idi və Rəsulzadə doğrudan da fenomendir və bugün də onu oxuduqca aydın olur ki, öz dövrünü nə qədər qabaqlayıb. Bugün dünyanın ən humanist, ən demokratik dəyərlərini təbliğ etməyə çalışan insanların səsləndirdiyi fikirləri Rəsulzadə ilə 50-60 il, 70 il bundan qabaq səsləndirib. Ona görə də Rəsulzadə böyükdür, Rəsulzadə fenomendir. Rəsulzadə bizi dəyişən, bizi saflaşdıran, bizi aydınlaşdıran bir insandır və ona görə bir daha hamınızı Rəsulzadəni öyrənməyə, oxumağa dəvət edirəm. Eşq olsun Rəsulzadə. Yadigar bəy, təşəkkür edirəm. Bilirsiniz ki, Rəsulzadənin ideologiyasını yaşadan, ideologiyası üzərində siyasi maraqlarını quran partiyalar çoxdur. Amma birbaşa Rəsulzadənin bizə miras qoyduğu Müsavat partiyası var ki, bu partiyanın üzvü olmaq həm şərəflidir, həm məsuliyyətlidir, həm də biraz çox çətindir. İndi mən sözü Müsavat partiyasının başqanının mabini, divan üzvü Səxavət Sultanlıya verirəm. Salam əziz cümhuriyyətçilər, salam əziz müsavatçılar, salam əziz Rəsulzadəçilər, eşq olsun sizə.
Dəyərli cümhuriyyət sevərlər, əziz rəsulzadəçilər, bu gün, bu möhtəşəm günü bu gözəl kənddə qeyd etmək Müzavat Partiyasının ənənəsidir. Müzavat Partiyası 25 ildən çoxdur ki, hər gün, hər il bu günü və 28 mayı bu kənddə qeyd edir. Bu gündə biz burada Rəsulzadənin ruhunu xatırlayırıq. Onun nə qədər böyük və nə qədər vacib, Azərbaycan üçün nə qədər danılmaz işlər gördüyünü qeyd edirik. Hər il bunu qeyd edirik, çox vaxtda deyə bilərsiniz ki, eyni və oxşar fikirlər səslənir. Çünki Rəsulzadə faktoru dəyişmir, Rəsulzadə gerçəkliyi dəyişmir, Rəsulzadə ən böyük Azərbaycanlı olaraq qalır və qalacaq. Eşq olsun Rəsulzadə sevərsizlərə ki, hər il bura gəlib Rəsulzadəni burada yad edirsiniz. Dəyərli dostlar, bildiyiniz kimi son günlərdə bu 28 illik dövr ərzində, müstəqillik dövrümüzdən 20 yanvardan sonra Azərbaycanda yeni bir mərhələ başladı və bu mərhələdə Rəsulzadə irsi bizə yol göstərdi. Rəsulzadənin izi ilə getdik və Azərbaycanda müstəqillik əldə olundu. Bundan sonra Azərbaycanda hakimiyyət çevrilişindən sonra davamlı olaraq Rəsulzadə ilə mübarizə aparan, Rəsulzadənin ruhundan qorxan, Rəsulzadənin ruhu ilə, Rəsulzadənin şəkli ilə, Rəsulzadənin büstü və heykəli ilə mübarizə aparan bir hakimiyyətlə üz-üzə qaldı. Bu gündə davam edirlər. Onlar Rəsulzadədən qorxurlar və haqlı olaraq qorxurlar, çünki Rəsulzadə yolu ilə gedən insanların onlara qalib gələcəklərindən əmindirlər. Bugün Novxanıda Rəsulzadənin doğulduğu evdən Rəsulzadənin bareliyefin 3 dəfə onlar 3 cəhdlə dəyişib, sonda oradan Demokratiya, Cümhuriyyət və Müsavat Partiya sözlərini silməyə nail oldular. Amma onlar nəyi silirlərsə, o anlayışlar, o ifadələr Azərbaycan xalqının ruhuna köçür, Azərbaycan insanının ürəyinə köçür. Hakimiyyət həmin hərəkətləri və davranışları ilə Azərbaycan nəslində xilas modelin, xilas formulasını göstərdi. Bu demokratiyadır, bu cümhuriyyətçilikdir, bu müsavatçılıqdır. Yaşasın demokratiya, yaşasın cümhuriyyət, yaşasın müsavatçılıq. Eşk olsun sizlərə. Yəni mikrofonu yenə də keçirdilər. Amma məncə bizim səsimiz hər yerə çatacaq. Gəldi mi? Hə. Səxavət bəy demişkən, bu hakimiyyət təkcə Rəsulzadənin adından qorxmur. Bu hakimiyyət Azərbaycan xalqının Rəsulzadəyə olan sevgisi qarşısında əriyir, üzülür, məhv olur, yox olur gedir. Ona görə Rəsulzadəni qıskanırlar. Mən yenə də bayaq Müsavat Partiyası olaraq möhtəşəm bir siyasi təşkilatın digər bir üzvünün adını çəkmək istəyirəm. Müsavat Partiyasının icra aparatının rəhbəri, hamının çox sevdiyi Osman bəyə söz verirəm. Osman bəy deyirəm, Gülağa Aslanlıya söz verirəm, üzr istəyirəm. Osman bəyə də çox sevirik, fərqi yoxdur. Hamınızı salamlayıram, hamınızı təbrik edirəm. Son zamanlar Azərbaycanın gündəmində olan Müsavat Partiyasının başqanına məxsus olan bu vətən bizimdir. Bizim olacaq. Bu vətən bizimdir. Bizim olacaq. Bu vətən bizimdir. Bizim olacaq. Bu vətən ona görə bizimdir ki, bu vətəni yaradan, bu vətəni dövlətə çevirən məhz Müsavat Partiyasının yaradıcısı olan Məhəmməd Əmin Rəsulzadədir. Ətrafına, ruhunun ətrafına toplaşdığımız Məhəmməd Əmin Rəsulzadədir. Bu vətən ona görə bizimdir ki, bu vətəni bizim babalarımız, bizim qurucu babalarımız qurublar. İndiki hakimiyyətin bu dövlətin qurucusunda heç bir rolu olmayıb. Ona görə də bu hakimiyyət nümayəndələri bu hakimiyyət nümayəndələri Məhəmməd Əmin Rəsulzadənin döyüşlüyünü qəbul edəcəklər. Müsavat! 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 Bizim sesimizi kəsə bilərlər.
bizim sözümüzü kəsə bilərlər. Amma bizim haqq yolunda olduğumuz hərəkatı kəsə bilməzlər. İstifa! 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 Tahribatı yaradanlar bilsinler ki ne kadar eleseler de ne kadar bizim karşımızı kesmeye çalışsalar da biz Mehmet Emin Resulzade'nin yoluna gireceğiz. Onun kurmuş olduğu devlete sahip olacağız. O devleti, o kuruluşu yeniden kuracağız. Üçüncü Respublikanı da biz kuracağız. Müsavat Partisi olarak o bizim öhdemize düşür. Çünkü bu vatan bizimdir. Bu vatan bizimdir. Bu vatan bizimdir. Bizim olacak. Bu vatan bizimdir. Bizim olacak. Teşekkür ederim Gülağa Bey. Bugün bir bayram əhval ruhiyyəsi ilə biraz da tədbirimizi aparmaq istəyirik. Yəni həqiqətən də bugün Azərbaycan xalqının böyük bayramıdır. Və Türk poeziyasında belə bir ifa, şeir bir var, musiqi də yazıblar ona. Uzun incə bir yoldayıq, yürüyürük gündüz gecə. Təbiidir, biz uzun incə bir yoldayıq və bu yola gələnə qədər çox mücadilələr verdik, çox şeylərdən keçdik. Və bilirsiniz ki, Rəsulzadənin bizə Ərmağan qoyduğu Azərbaycanı ikinci dəfə müstəqilliyini qazanmasında Əbülfəz Elçi bəy və onun komandasının çox böyük xidmətləri oldu. Və bu komandanın üzvlərindən biri Milli İstiqlal Hərəkatında özünün yeri və rolu olan ilk Milli Məclisin spikeri, Milli Düşüncə Mərkəzinin sədri İsa Qəmbərə söz verirəm. Deyəsən, iki dəfə danışacağıq. Birin jurnalist dostlarımız üçün danışacağıq. Onların köməyi ilə bizim burada dediklərimizi minlər yox, yüz minlərlə insan eşidəcək. Sonra da yəqin mikrofon açılandan sonra bir də burada olan gözəl insanlar üçün danışacağıq. Çünki bu insanlar onu haqq eləyir. Biz hər il 31 yanvarda və 28 mayda bu gözəl məkana gəlirik. Çünki Cumhuriyyətimizin yaranmasını qeyd edirik və Cumhuriyyətin qurulmasında həllici insan olan, həllici şəxsiyyət olan Məhəmməd Əmin Rəsulzadənin doğum gününü qeyd edirik. Və bugün də mən sözümə Novxanı cəmaatını salamlamaqla başlamaq istəyirəm. Çünki Novxanı cəmaatı Azərbaycanımıza çox görkəmli şəxsiyyətlər verib, çox dəyərli ziyalılar veribdir. Eyni zamanda təkcə Novxanının deyil, bütün Azərbaycanın, bütün Türk dünyasının, dünyanın bütün demokratik dünyanın bütün demokratik ictimaiyyətinin dəyərli şəxsiyyəti Məhəmməd Əmin Rəsulzadəni bu kənd bəxş eləyibdir. Və ona görə də bu kəndə, bu kəndin insanlarına, cəmatına hörmətlərimizi bir daha izhar edirik. Eyni zamanda mən bura toplaşan müsavatçıları, müsavat parçasının üzvlərini və ürəyində müsavat məhəbbəti gəzdirən yüzlərlə insanı salamlamaq istəyirəm. Böyük Məhəmməd Əmin Rəsulzadə özü demişdi ki, Azərbaycanın müstəqilliyini yaşatmaq, Azərbaycan xalqının azadlığını, hürriyyətliyini yaşatmaq hər bir Azərbaycan vətəndaşının görəvidir, vəzifəsidir. Amma ilk növbədə müsavatçıların vəzifəsidir bu. Çünki ilk olaraq bu dəyərləri siyasi bir şəkildə həyata gətirən müsavat partiyası olur. Doğrudan da Məhəmməd Əminin Azərbaycan qarşısında, Türk dünyası qarşısında, bəşəriyyət qarşısında xidmətləri saymaqla bitən deyil. Burada gözəl natiqlərimiz o barədə fikirlərini dedilər və bizdən sonra da başqa parçalardan, başqa təşkilatlardan gələnlər olacaq. Ona görə də biz bugün çalışırıq, qısa danışaq. Amma bir-iki məqam haqqında fikrimi bildirmək istəyirəm. Azərbaycana xidmət etmək istəyən insan, Azərbaycanın müstəqilliyini istəyən, Azərbaycan xalqının xoşbəxtliyini istəyən, Azərbaycanın ərazi bütövlüyünü istəyən, Qarabağımızın işğaldan azad olması istəyən hər bir şəxs müsavatçı yolu getməyə məhkumdur. Bu dəyərlərə çatmağın müsavatçılıqdan başqa bir yolu yoxdur. Azərbaycanın xoşbəxtliyi müsavatla bağlıdır. Və təsadüfi deyil ki,
Azərbaycanın demək olar ki, bütün vətəndaşları, hətta hakimiyyətdə olanlarla nə isə bir məsələ fəxr etmək istəyəndə Cümhuriyyəti yada salırlar. 1918-20-ci illərdəki şərq aləmində, müsəlman aləmindəki ilk Cümhuriyyəti yada salırlar. O Cümhuriyyətin dəyərlərini yada salırlar. Bu baxımdan problem yoxdur. Hətta biz 1988-ci ildə xalq hərəkətinə başlayarkən, Əbülfəzl Elçibəyin liderliyində bu hərəkəti idarə edərkən, bu iki rəngli bayrağı, himnimizi, gerbimizi, başqa dəyərlər, Cümhuriyyətlə bağlı başqa dəyərləri cəmiyyətə təqdim edəndə, o zamanki komünistlər bir müddət müqavimət göstərsələr də sonra tabi oldular. İndi onlar da bu iki rəngli müqəddəs bayrağın altında yaşamağa məhkumdular. Bizim himnimizi öyrənməsələr də, oxumasalar da eşitməyə məhkumdular. Gerbimizin altında yaşamağa məcburdular. Amma onlar bu dəyərləri yaradan insanları qəbul etmək istəmirlər. Məhəmmədənin Rəsulzadəni qəbul etmək istəmirlər. Dünən Müsavat Partiyasının qərargahında Milli Strateji Düşüncə Mərkəzinin çox gözəl bir toplantısı oldu, daha doğrusu sıra gün. Və orada bir çox məqamlar dilə gətirildi. O cümlədən Rəsulzadə ilə bağlı dəyərlərin əbədiləşdirilməsi məsələsi haqqında fikirlərimizi dedik. Bugün Məhəmmədənin Rəsulzadənin heykəli yalnız Novxanı kəndindədir. Halbuki Bakıda, başqa məkanlarda yüzlərlə heykəllər ucaldırlar, amma Rəsulzadənin heykəlini ucaltmağa imkan və həvəs tapılmır. Və qeyd olundu ki, hələ 1993-cü ilin sonlarında Əbülfəzl Elçibəy hakimiyyətinin qərarı ilə Rəsulzadənin heykəlinin yaradılması tapşırılmışdı. Azərbaycanın tanınmış heykəltaraşı Ömər Eldarov bu heykəli yaratmışdı. Və 94-cü ilin yanvarında, düz 25 il bundan əvvəl, Müsavat Partiyası olaraq biz Bakıda Rəsulzadənin anadan olmasının yubileyini qeyd edəndə, Türkiyədən dəyərli ağsaqqallarımız, Mehmet Kəngərli, Əhməd Qaraca və digər dostlarımız gəlmişdi, Cəmil Ünal təbriklərini göndərmişdi. Onlarla birlikdə biz Ömər Eldarovun emalatxanasına getdik və orada Rəsulzadənin heykəlini gördük. Doğrudan da çox gözəl, möhtəşəm bir heykəl idi. Xüsusən də mənim marağımı cəlb eləyən, diqqətimi cəlb eləyən oldu ki, Rəsulzadənin çoxları o yaşlı vaxtlarındakı şəkillərini, portretlərini görür. Amma axı Rəsulzadə Cümhuriyyəti qurarkən, müsavatı qurarkən burada yığışan gənclərdən də gənc olan bir insan olubdur. Onun gənclik dövrünün heykəlini yaradıb Ömər Eldarov. Çox gözəl bir heykəldir. O vaxt biz bu heykəlin tezliklə yerləşdiriləcəyini gözləyirdik. Bəhanə buydu ki, pul tapılmır. Sonra milyardlar gəldi, milyardlar oğurlandı bu hakimiyyət tərəfindən. Ancaq heykəl hələ də qalır. Əgər hakimiyyətin pulu yoxdursa elan eləsin, biz cəmaatdan bir manat yığıb bu heykəli yerləşdirməyin üsulunu taparız. Və biz bu heykəlin 25 ildən artıq da orada siyasi məhbus kimi, siyasi girov kimi qalmağına etirazımızı bildiririk. Biz bütün siyasi məhbusların, bütün vicdan məhbuslarının azadlığını tələb etdiyimiz kimi Rəsulzadənin həmin emanatxanada həbs olunmuş heykəlini, girov edilmiş heykəlinin də azadlığını tələb edirik. Bu hakimiyyətdən tələb edirik. Bizim buna xalq olaraq, millət olaraq, müsavat parçası olaraq haqqımız var. Bəs bu hakimiyyətdən bunu tələb edirik və edəcəyik. Eyni zamanda biz hesab edirik ki, Rəsulzadən özü üçün yox, ancaq Azərbaycan xalqı üçün, Azərbaycan cəmiyyəti üçün onun adının əbədiləşdirilməsinin ikinci önəmli məqamı universitetlə bağlıdır. Bu il 2019-cu ildə Rəsulzadənin qurduğu, Cümhuriyyətin qurduğu Bakı Dövlət Universitetinin 80-ci il dönümüdür, 100-cü il dönümüdür. Və 100-cü il dönümündə o universitetə Rəsulzadənin adı geri verilməlidir. Bunu biz tələb edirik, mən hesab edirəm ki, Azərbaycanın bütün ziyalıları tələb eləməlidirlər, bütün aydınları tələb eləməlidirlər, bütün işıqlı insanları tələb eləməlidir, xalq tələb eləməlidir ki, universitetə Rəsulzadənin adı geri verilsin. Əgər təkcə Rəsulzadəyə görə hakimiyyət qısqanırsa, Əliyev rejimi qısqanırsa, biz qətiyyən qısqanmırıq. Azərbaycanda bir diplomatiya akademiyası yaradıblar. Məsəl üçün, ora Əlimərdan bəy Topçubaşovun adını versələr, biz sevinərik. Çünki Əlimərdan bəy Topçubaşov Azərbaycanın çox görkəmli şəxsiyyətidir. Nədən Gəncə Universitetinə Nəsib bəy Yusuf bəylinin adı verilməsin? Nədən bu dəyərli, böyük insanların adları həkk olunmasın bu mərkəzlərdə, mədəniyyət mərkəzlərində, təhsil mərkəzlərində. Bu böyük şəxsiyyətlər Azərbaycanın həyatında möcüzə yaradıblar. Və Rəsulzadə doğrudan da Azərbaycanın tarixinin ən görkəmli şəxsiyyətidir.
Amma Rəsulzadə heçdən yaranmayıb. O özü heçdən yaratdığını deyir Azərbaycanın, ancaq özü heçdən yaranmayıbdır. Rəsulzadə Azərbaycan xalqının minillik azadlıq ehtirasının, azadlıq həvəsinin, azadlıq uğruna mübarizəsinin nəticəsi kimi yaranıbdır. Rəsulzadə 19-cu əsrin ikinci yarısında, 20-ci əsrin əvvəlində Azərbaycan ziyalılarının, aydınlarının, intellektuallarının, elitasının bazasında yaranıbmış bir şəxsiyyətdir. Və bu şəxsiyyətin birinci olmasını təkcə biz yox, onunla birlikdə olanı görkəmli şəxsiyyətlər də etiraf ediblər. Onlar, həmin böyük şəxsiyyətlər Rəsulzadəni Milli Şuranın sədri seçiblər. Onlar o böyük şəxsiyyətlər 20-ci ildən 55-ci ilə qədər bu və ya başqa şəkildə Rəsulzadənin mübarizəsində dəstək veriblər, müsavatçılığın qorunub saxlanmasını iştirak ediblər. Və bu dəyərlər qorunacaq, saxlanılacaq. Rəsulzadəni sevənlər, müsavatı sevənlər, azadlığı, hürriyyəti, istiqlalı sevənlər Azərbaycanın tam azadlığına, ərazi bütövlüyünə, xalqının xoşbəxtliyinə, vətəndaşının xoşbəxtliyinə nail olacaqlar. Bizim bu mübarizəmiz davam edəcək. Bu yol Rəsulzadə Elçibəy yoludur, bu yol qələbə yoludur, bu yol ləyəqət yoludur. Bu yolda hər birinizə və sizin simanızda bütün xalqıma, xalqımıza uğurlar, qələbələr arzulayıram. Təşəkkür edirəm İsa bəy. Bayaq dediyim kimi doğrudan da çox uzun, ağır, amma çox şərəfli və qürurlu bir yoldayıq. Və bilirsiniz ki, bu yolda bizim istiqlalımızın bərpası yolunda dediyim kimi Əbülfəz bəyin komandasının çox böyük xidməti oldu və bu komandanın üzvlərindən biri və Azərbaycanın müstəqilliyinin bərpasında özünün yeri və rolu olan zaman zaman gah meydanda, gah zindanda olan istiqlalçı millət vəkili Müsavat Partiyasının başqanı Arif Hacılıya söz verirəm. Çox sağ olun. Hörmətli xanımlar və bəylər, əziz dostlar, bugün Bakıdan, Sumqayıtdan, Gəncədən, Azərbaycanın müxtəlif yerlərindən buraya, Novxanı kəndinə Böyük Məhəmməd Əmin Rəsulzadənin 135 illiyinin qeyd olunması ilə əlaqədar gələn hər birinizi salamlayıram, sizin hər birinizə təşəkkür edirəm. Hörmətli xanımlar və bəylər, Məhəmməd Əmin Rəsulzadə bütün Azərbaycan tarixinin yaratdığı böyük şəxsiyyətdir. Məhəmməd Əmin Rəsulzadə öz fəaliyyətində Azərbaycanın bir millət kimi, bu ərazinin bir Azərbaycan dövləti kimi formalaşmasında mühüm rol oynamış, həlledici rol oynamış bir şəxsiyyətdir. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan xalqının istinad edəcəyi, kürəyini söykəyərək irəli gedəcəyi, böyük Azərbaycan dövləti quracağı, Azərbaycanda demokratik, firavan, azad bir dövlət qurmaq üçün istinad nöqtəsi olan bir şəxsiyyətdir. Məhəmməd Əmin Rəsulzadə hələ 17 yaşı olduğu dövrdə Müsəlman Gənclər Təşkilatı yaratmışdır. Məhəmməd Əmin Rəsulzadə 23 yaşında burada Bakı şəhərində artıq Caparidze ilə Stalinlə birlikdə müxtəlif tədbirlərdə iştirak edirdi, çıxışlar edirdi. 23 yaşlı Məhəmməd Əmin Rəsulzadə artıq bütün Rusiya imperiyasında tanınan şəxsiyyətlərdən biri idi və elə həmin dövrdə onun Rusiya imperiyasının sınırlarından kənara çıxmaq barədə imperiyanın qərarı olduğu üçün İrana getməyə məcbur olmuşdur. Məhəmməd Əmin Rəsulzadə İranda olduğu dövrdə 25-26 yaşında orada İran Demokrat Partiyasının yaradıcılarından biri, qurucularından biri oldu. Məhəmməd Əmin Rəsulzadə Avropa tipli mətbuatın İranda banisidir. O 25-26 yaşı olduğu dövrdə orada İrani No adlı bir qəzet yaratmış. O qəzet bütün İranda ən populyar inqilabi qəzetlərdən biri idi və birinci yerdə olan bir qəzet idi. Və bütövlükdə Səttarxan hərəkatının sonrakı dövrlərdə İranda gedən inqilabi proseslərin aparıcı istiqamətini müəyyənləşdirən mətbuat orqanı İrani No qəzeti idi. İrani Ahad qəzeti yaratmışdı ki, bu qəzetdə İranın ən məşhur qəzetlərindən, ən məşhur mətbuat orqanlarından biri idi. Məhəmməd Əmin Rəsulzadə ən gənc yaşlarında Səttarxanla tanış idi, onunla silahdaş idi. O,
Türkiyədə olduğu qısa müddət ərzində Əli bəy Hüseynzadə ilə, Əhməd Ağaoğlu ilə, Akçura oğlu ilə, Ziya Göyapla yaxın münasibətlər qurmuşdu. Türkçülük mövzusunda onlarla diskusiyalar aparır, hətta mətbuatda diskusiyalar çıxırdı. Rusiya İmperiyası ərazisində yaşayan müsəlman xalqlarının, türk xalqlarının azadlığı uğrunda məsələlərdə bu böyük şəxsiyyətlərlə bütün Rusiya İmperiyasında çox məşhur olan bu şəxsiyyətlərlə müəyyən mükamilələrə girişir, onlarla bəzi mübahisələr edir və tarix sübut etdi ki, məhz türk xalqlarının Rusiya İmperiyası ərazisində olan müsəlman xalqlarının, türk xalqlarının siyasi müxtəriyyəti, müstəqilliyi uğrunda Məhəmməd Əmin Rəsulzadənin o dövrdə irəli sürdüyü təklif, o dövrdə irəli sürdüyü ideya həqiqətə çevrildi və nəticə etibarilə onun hətta bu diskusiyalarda, bu böyük şəxsiyyətlərlə apardığı diskusiyalarda haqlı olduğu üzə çıxdı. Məhəmməd Əmin Rəsulzadə öz dövrünün ən görkəmli naşiri və jurnalisti idi. Yalnız jurnalist fəaliyyətinə görə istər Azərbaycanda, istər İranda, İstər Türkiyədəki jurnalist fəaliyyətinə görə o tarixdə əbədi olaraq qalacaq bir şəxsiyyət idi. Məhəmməd Əmin Rəsulzadənin əsərləri, onun kitabları, onun ədəbiyyatşünaslıq mövzusunda yazdığı kitablar, onun dünya tarixində, Azərbaycan tarixində böyük bir ədəbiyyatşünas kimi qalması üçün kifayət idi. Onun əsrimizin Siyavuşu əsəri, onun Nizami Gəncəvinin əsərləri haqqında tədqiqat əsəri Azərbaycan ədəbiyyatşünaslığının ən mükəmməl, ən ciddi əsərlərindən biridir ki, Sovet dövründə Məhəmməd Əmin Rəsulzadənin əsərləri qadağan olunan zamanda bir çox Azərbaycan alimləri həmin əsərləri köçürərək Azərbaycanda professor adına, akademik adına layiq görülürdülər. Məhəmməd Əmin Rəsulzadə inqilabçı idi. Məhəmməd Əmin Rəsulzadə maarifçi idi. Məhəmməd Əmin Rəsulzadənin çox görkəmli, çox yadda qalan, çox ibrətamiz şeirləri var. Məhəmməd Əmin Rəsulzadənin piyesləri tamaşaya qoyulurdu. Yəni bu insan bir generator kimi fəaliyyət göstərirdi. Daim Azərbaycan xalqı üçün çalışırdı. O, hakimiyyətdə olduğu dövrdə də, müxalifətdə olduğu dövrdə də, mühacirətdə olduğu dövrdə də Azərbaycan üçün çalışırdı, Azərbaycan üçün mübarizə aparırdı, Azərbaycanın gələcəyini düşünürdü. İndi bəlkə də bəzilərinə elə gəlir ki, o dövrdə də bir dövlət vardı, ərazilər vardı, sərhədlər vardı. Bu sərhədlər çərçivəsində Məhəmməd Əmin Rəsulzadə bir cümhuriyyət elan etmişdi. Əslə belə deyildi. Həmin dövrdə dəhşətli bir qarma qarışıqlıq mövcud idi. Bu ərazilərdə müxtəlif dövlətlərin, dünya güclərinin qoşunları vardı. Rusiya qoşunları vardı, İngiliz qoşunları vardı. İran bu əraziləri işğal etməyə çalışırdı. Hətta Türkiyə Azərbaycanın müstəqilliyini ilk dövrlərdə qəbul etmək istəmirdi. Rusiya ümumiyyətlə burada hər hansı bir dövlətin yaranması ilə barışmırdı. Bakı, Bakı quberniyası, indiki Abşeron yarımadasından da daha artıq olan ərazilər Azərbaycan türklərindən, Azərbaycanda yaşayan bütün müsəlmanlardan tamamilə təmizlənmişdi. Belə bir şəraitdə, belə bir zamanda Məhəmməd Əmin Rəsulzadə, onun silahdaşları, Müsavat Partiyası, Cənubi Qafqazın 114 min kvadrat kilometr ərazisində, Cənubi Qafqazın əksər ərazilərində dövlət qurmağa nail oldular, cümhuriyyət qurmağa nail oldular. Həmin dövrdə bilirsiniz ki, Gürcüstanda da, Ermənistanda da müəyyən qurumlar yaranmışdı. Erməni əhalisinin yaşadığı vilayətlərin rəhbərliyinin siyasi qurumu adlı bir hakimiyyət sistemi Ermənistanda elan olunmuşdu ki, bu hakimiyyət faktiki olaraq dövlət deyildi və faktiki olaraq ərazilər dövlət əraziləri kimi idarə olunmurdu və hakimiyyətdə olan qüvvə əsasən daşnaqlardan ibarət idi. Hətta Gürcüstan ərazisində qurulan dövlət bir menşevik dövləti idi. Azərbaycanda isə dünya miqyasına uyğun gələn, dünya çapında yalnız o dövr üçün yox, indiki dövr üçün də nümunə ola biləcək, təkcə Azərbaycan üçün yox, təkcə bu region üçün yox, bütün bəşəriyyət üçün nümunə ola biləcək bir cümhuriyyət, bir dövlət qurulmuşdu, bu azad bir dövlət idi. Bu insan haqlarına əməl edən bir dövlət idi. Bu söz və ifadə azadlığına əməl edən, bu sərbəst toplaşma azadlığına əməl edən, qadınlara səs vermə hüququ verən bir dövlət idi.
Bu dövlət hər kəsə bərabər imkanlar yaratmışdı. İstər siyasətdə, istər iqtisadiyyatda hamının bərabər imkanları vardı. Bu dövlət elə bir dövlət idi ki, bugün bütün dünyada ən inkişaf etmiş dövlətlər məhz bu tipli dövlətlər, bu model əsasında qurulmuş dövlətlərdir. Biz bununla fəxr etməklə kifayətlənməli deyilik. Biz Azərbaycan ərazisində Məhəmməd Əmin Rəsulzadənin, onun silahdaşlarının, Müsavat Partiyasının o dövrdə qurduğu dövləti qurmalıyıq. Biz 92-93-cü illərdə buna cəhd etdik. Azərbaycanda çox ciddi dövlət quruculuğu prosesi başlandı. Gəncədə baş verən qiyam, siyasi müxalifətin hərbi müxalifətə dəstək verməsi, Rusiyanın, İranın Azərbaycanda demokratik bir dövlətin olmasını, inkişaf edən bir dövlətin olmasını istəməyən beynəlxalq güclərin dəstəyi ilə bu dövlət yalnız bir il hakimiyyətdə qala bildi, bir il sürə bildi. Ancaq Məhəmməd Əmin Rəsulzadə tərəfindən qaldırılan, müsavatçılar tərəfindən qaldırılan 89-cu, 90-cu, 91-92-ci illərdə 88-ci ildə başlayan xalq hərəkatı dövründə Əbülfəs Elçibəy və xalq cəbhəsi tərəfindən, o dövrdə hakimiyyətdə olan qüvvələr tərəfindən, müstəqil Azərbaycan deputat bloku tərəfindən müdafiə olunan və bütün Azərbaycan xalqının iradəsi ilə bərpa olunan Azərbaycan Xalq Cümhuriyyətinin, Azərbaycan Demokratik Respublikasının ideyaları yaşamaqdadır. Bu ideyaları biz yaşadırıq. Bu ideyaları Müsavat Partiyası yaşadır. Bu ideyaları Xalq Cəbhəsi yaşadır. Bu ideyaları Azərbaycanda demokratiya uğrunda mübarizə aparan bütün qüvvələr yaşadır. Bu ideyaları Rəsulzadəçi, Elçibəyçi qüvvələr yaşadır. Və bu ideyalar qalib gələcək. Biz Azərbaycanda demokratik bir cümhuriyyəti yenidən bərpa etməyə nail olacaq. Bütün dünyada yaşayan 50 milyonluq Azərbaycan xalqı vahid Azərbaycan ideyasını həyata keçirəcək və biz bütün dünyada layiq olduğumuz yeri tutacağıq ki, bu yeri tutmaq uğrunda apardığımız mübarizədə bizim çox ciddi özülümüz, bazamız, istinad nöqtəmiz var. Bu istinad nöqtəsi Məhəmməd Əmin Rəsulzadədir. Bu istinad nöqtəsi müsavatçılıq ideyasıdır. Bu ideallar uğrunda mübarizədə hər birinizə uğurlar arzulayıram. Sizin hər birinizi böyük Məhəmməd Əmin Rəsulzadənin 135 illiyi münasibəti ilə təbrik edirəm. Sağ olun. Mən çox təəssüflənirəm ki, indi burada demək olar ki, 3 bu qədər adam olmalıdır. Amma rayonlardan gələn müsavatçıların yolunu bağlayıblar. Onlara rayondan çıxmağa icazə verməyiblər. Yəni, ən azı bu Rəsulzadəyə qarşı olan, Rəsulzadə sevgisini bir növ səngitmək üçün atılan bir addım idi. Amma buna nail ola bilməyəcəklər. Çünki Rəsulzadə elə bir toxum əkib ki, insanların ürəyində o getdikcə yüksələcək, cücərəcək, böyüyəcək, inkişaf eləyəcək. Mən istəyirəm ki, indi hamılıqla birlikdə elə bəhtdən bir şuar deyək ki, səsimiz düz Bakının mərkəzinə çatsın. Sən bizimsən! Bizimsən! Durduqca hərəkətən yaşam, yaşam, çox yaşam! Azərbaycan xalqının səsidir və hər yerə çatacaq. Və müsavatın himni ilə bugünkü tədbirimizi yekunlaşdırırıq. Bayrağına göy qurşağı göy rəngini verdi. Bayrağda buca göydə bir Allahdır müsavat. İllər boyu gəh meydana gəh zindana idi. Sağlıq verə bildi, daha dostaqdır müsavat. İllər boyu rəhmeyyana, yasinlana girdi. Sağlıq verə bildi, daha dostaqdır müsavat.
qara yerlər başın üstündə çox əsdi. Əsdi qara yerlər sənin haq yolunu əsdi. Amma nə olar dişdi səni nə çəkik əsdi. Valideynlərinin məzarını ziyarət edəcəyik.